Salam hörmətli izləyicilər. Biləcəri Abidiyə yaxın bir məsafədə belə bir həyətyanı sahəsi olan evin bir evin sanitar qovşağı belə həyətində. Belə bir həyəti. Ev ümumi 4 otaqdan ibarətdir. 2 otaq 1, 2 otaq 1. Evdə 2 qardaş yaşayıb. Hər iki evin 2 otağı var. Otaqlar iç-içədir. Göründüyü kimi iç-içədir. Ev ümumi 4 otaqdan ibarətdir. 2 evdir. Ev kürsülü, yerdən hündür. 6-7 daş hündürlüyündə. Göründüyü kimi belə bir kladovkanın, koridorla, belə bir sanitar qovşağı qapının ağzında. Sol tərəfdə ikinci evin mətbəxi. Hər iki evin bir yerdə qiyməti 80 min nəzərdə tutulub. Qiymətdə razılaşmaq da olar. Qazı, suyu, işığı hər iki evin addelnidir. Ayrı-ayrılıqdadır. İki ev bir yerdə 80 minə. Çıraq Əmlak kanalına abunə olun ki, hər hansı videolar yüklənəndə sizlərə çatsın. Alana da, satana da Allah xeyir versin. Başqa hər bir qiymətli evlərimiz var. Əgər sizlərin də hər hansı bir satışda əmlakınız varsa bizə müraciət eləyin. Qısa bir zamanda satışına köməklik göstərək. Hər iki evin kondisioneri də var. Belə bu göründüyü kimi pilləkanla hündür. İstənilən vaxt əlaqə saxlaya bilərsiniz. Sağ olun, bu qədər. Böyle.